Füzuli Havalimanı çeşitli işlerden ibarətdir. Biz yalnız uçuş enməz olağı və onun ətrafında olan tikinti işləri aparırıq. Qiymətini deyəndə onun qiymətini sifarişçidən siz tam qiymətini öyrənə bilərsiniz. Biz Azvir şirkəti həyata keçirirdik. Tikintinin bina tikintisini sizə məruz eliflər, yaqın intervyu veriflər, onlar tikintini aparır və burada Türkiyədən UBS şirkəti var. İşıqlandırma sistemi görürlər. Və navigasiya şirkətləri var, navigasiya avadanlığını qururlar. Havalimanı tikintisi 14 yanvarda Cənab Prezident tərəfindən təməli qoyulubdu və o müddətdə demək olar ki, havalimanı yaxın bir 15-20 gündə ayın oktyabrın 1-nə, 5-nə tam bitəcək. Tam bitəndən sonra burada uçuş enmə zolağıdır, uçuş təyyarələrin dayanacağıdır. Sveta signal sistemidir, navigasiya sistemi tam işləmə formada təhvil veriləcək.